Azərbaycan ordusunun itkin hesab edilən hərbi qulluqçusunun nəşi tapılıb. Reportun məlumatına görə, 1999-cu il təvəllüdlü Teymurov Fərid Füzuli oğlunun nəşi doğulduğu Cəllabad rayonunun Qarğılı kəndinə aparılır. Şəhidlə əvvəlcə yaşadığı Cəllabad rayonunun Qarğılı kəndində vida mərasimi keçiriləcək. Daha sonra şəhid doğulduğu kənd qəbirsanlığında torpağa tapşırılacaq. Qeyd edək ki, müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Fərid Teymurov 1999-cu il noyabr ayının 2-si Cəllabad rayonunun Qarğılı kəndində anadan olub. Ötən ilin oktyabr ayının əvvəllərində Füzuli istiqamətində itkin düşüb. 3 ay yaxındır ki, ailəsinin onunla əlaqəsi tamamilə kəsilmişdi. Şəhidimiz subay idi. Allah rəhmət eləsin.